Şəhid ailələri üzvlərindən artıq 1700 ədəd şəxsə təqaüd, pensiya və müavinət təyinatı aparılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirilib ki, Nazirliyin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu Vətən Müharibəsi Şəhidlərinin ailə üzvlərinə sosial ödənişlərin təyinatı prosesini davam etdirir. Artıq 700 ədəd şəhidin 1700-ə yaxın ailə üzvünə prezidentin aylıq təqaüdünün, pensiya və müavinətlərin təyinatı həyata keçirilib. Təyinatlar barədə ailə üzvlərinə məlumatlar da verilir. Bu ay Nazirlik tərəfindən şəhid ailəsi üzvlərinə təqaüd və müavinətlərin, ailə başçısını itirməyə görə pensiya və müavinətlərin elektron təyinat sistemləri işə salınıb və bu innovativ yeniliklər şəhid ailəsi üzvlərinə sosial ödənişlərin təyinatının da müraciət etmələrini ehtiyac qalmadan elektron sistem üzərindən proaktiv qaydada operativ şəkildə aparılmasına imkan verir.